meydana daxil olacaq kimin əvəzinə? Yusuf Laval əvəzinə 24 nömrəli oyunçu Yusuf Laval meydanı tərk edir və onun əvəzinə Neftçinin təyin olunur. Və ikinci hissə başladı. Rəhim Sadıxov turun ilk maçından sonra. Rəhim Sadıxov cərimə meydançasındadır. Keysikə Honda ötürmə Maroza Maroz. Qrin. Və qapçı. Kane. Neftçi 4 sarı vərəqə var birinci hissədə. Buboç, Kane, Stankovic, Maroz sarı vərəqə alıblar. Sumqayıtda isə bir futbolçu Xəyal Nəcəfov sarı vərəqə ilə cəzalandırılıb. Futbolçusu keçirmək üçün bir qola ehtiyacı var. Honda. Emin Mahmudov. Top ikisi geri qayıdır. Məhsul futbolçusu. Keysikə Honda. Buqrin yenə Honda. Son 3 oyunu heçişə ilə bitib. Honda. Ötmə yaxşı alınmadı. Buqrin, Emin. Keysikə Honda. Honda'dan cinaha. Teldurun önünə düşdü top. Honda irəliyə bilmədi, dayandırdılar onu. Xəyal Nəcəfov. Daha tez çatdı Buqrin'dən. Krivatsuk. Stankovic. Buboç. Rəqibin cərimə meydançasındadır. Ötürmə gəlir qapı qarşısına. Mehdi Cənnətov çıxdı, uzaqlaşdırdı. Marozdan Honda'ya. Honda Neftçi hücuma başlayır. Buqrin. Buqrin. Honda. Honda qapıya zərbə. Top rəqibə dəyərə geri qayıtdı. Ayağı sürüşdü. Honda. İrəli ötürmə. Kane. Honda. Honda cərimə meydançasında növbəti ötürmə. Başla zərbə və qapıçının müdaxiləsi varmı? Yox. Meydandan çıxır. Bocidi zərbəni indirən. Bir daha baxırıq. Qarda topu. Honda əks-üzüm şansı var Neftçi üçün. Honda'dan Maroz istiqamətinə. Honda. Honda qapıya zərbə. Top rəqibə dəydi. Çıxardılar. Yenə Honda'nın önünə düşür top. Cinahlı oynuyor Namiq Ələsgərov. Honda. Emin Mahmudov barizəni tutub elə keçirdi Əli Qurbani. Dayandı və keçdi ki Honda'nın müdaxiləsi sarı vərəqə Honda'ya. Çempionatımızda debütü elə ki sarı vərəqə ilə. Yadda qalır keçdi Honda'nın 64-cü zərbəsini yerinə yetirməlidir. Ondan əvvəl 2 dəfə əksin. Ötürmə qapı qarşısına. Mehdi Cənnətov çıxdı. İnamudaya. Sumqayıtın qarşısına. Keysuke Honda. Hoca Niyazov onun qarşısını kəsti. Kane. Honda. Geriyə. Namiq Ələsgərov. Cərimə meydançasında ötürmə gəlir. Başla zərbə var bu bocdan. Yaxşı alınmadı. Honda qapıya zərbə. Top qapçının üstünə. Və Neftçi hücumu davam etdirir. Ersun Qayıb hər halda məntiqlə bunu düşüncə belədir ki, Ersun Qayıb top elindən çıxarmadısa biz də çıxarmalıyıq. Namiq Ələsgərov ötən tur Səvay ilə maçı 3-cü sarı vərəqə almışdı. İndi isə 4-cü oldu və Manroz topu saxlaya bilmədi. Saxlasaydı. Honda. Vuboç. Cərimə meydançasında da çıxdı. Geriyə Honda götürməkdir. Honda'dan Emin Mahmudova. Buqrin. Keçdi iki rəqibi. Buqrin. Davam edir. Ötürmə və müdaxilə var. Geri qaydan top. Honda. Geridəyə götürmə Vüqardan. Neftçi top ələ keçirdi və indi keçdi Honda. Ondan ötürmə. Bir qədər qüvvətli alındı Mirabdullah istiqamətində. Topa çıxa biləcək. Tellur çatdı ama Namiq topu ondan alır. Keçdi ki Honda. Cərimə meydançasına ötürmə. Qapçı. Mehdi Cən. Keçdi ki Honda. Sol cinaha çevirdi. Burada Buqrin var. Ötürmə edə bilmədi. Stankovic. Keçdi ki Honda. Honda. Namiq ilə oynadı. Namiq cərimə meydançasındadır. Namiq qapıya zərbəsi. Emin Mahmudov. Emin ötürmə. Vansız. Onda. Buqrinə göndərir topu. Yazov. İtirdi topu.
Keusuke Honda. Mir Abdullah, Ahmet Ahmedov. Gözünü çattır Mahmudov. Honda. Kane. Emin. Çatırmakla zireye yakınlaşır. Tehlike lafı girer. Gözye resimleşmesi lazımdı. Elbilesi var. Dillengine hücumda ama Honda ötürme geldi. Honda Namik Alessiarov oynuyor. Namik. Ondan ötürme. Mir Abdullah'ın zerbesi. Top kapının üstünden geçir. Daha bir tehlike yaşanır. Bu da final tike. Nefçi 0, Sumgayit 2.